Heydər Əliyev Fondunun vitse prezidenti, Aidiyyə İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə həyata keçirilən Bizim Həyət layihəsi çərçivəsində növbəti abadlaşdırılmış həyət sakinlərin istifadəsinə verilib. Yenilənmiş həyət Bakı şəhəri Nəsim rayonu Azər Əliyev küçəsi 5, 5A, 7, 9 və Sabit Rəhman küçəsi 2A ünvanında 1000 nəfər sakinin yaşadığı binaları əhatə edir. Bizim Həyət layihəsinin əsas məqsədi Bakı həyətlərinin ekoloji cəhətdən təmiz və abad edilməsi, şəhər ekologiyasının sütununu təşkil edən yaşıllıqların bərpası, sağlam həyat tərzinin formalaşdırılması, sakinlər üçün təhlükəsiz və rahat yaşam şəraitinin yaradılmasıdır. Məktəbdən gələndə mən sıraca şöyle çıxıram, Rolex sürürəm. Elə ola bilər ki, mən 11-də çıxaram, 5-də çıxaram, həmişə mən çıxıram və biz rolik sürürük, başqa yerlərə gedirik, oynayırıq. Mən burada çox xoşuma gəlir və buradan mən getmək istəmirəm. 11 yaşım var, mən bu binanın sakiniyəm. 2 il əvvəl buralarda çox pis gündə idi. Sağ olsun Leyla Əliyeva xanım bura tərbiyə verdi və buraları düzəltdirdi. Çox gözəl oyuncaqlar gətirildi. Oyuncaqlar, iqruşqalar, şahmat gətirildi, basketbol sahaları düzəldirdi. Həmişə qardaşımla bir yerə düşürük, burada oyun oynayırıq, turnikdən sallanırıq, futbol oynayırıq. Abadlaşdırılan növbəti həyətdə əlil və sağlamlıq imkanları məhdud olan insanların rahat hərəkəti nəzərə alınıb. Bütün yaş qrupları üzrə uşaqların inkişafı üçün əlverişli şəraitin yaradılması, gənclərin asudə vaxtlarını səmərəli keçirmələri və onlarda sistematik idmanla məşğul olma refleksinin yaradılması məqsədi ilə müxtəlif idman qurğuları, futbol, şahmat meydançaları, uşaqlar üçün oyun meydançaları salınıb. Yeni həyətin ərazisində 5 ədəd söhbətgah inşa edilib. Oturacaqlar, tullantılar üçün qutular quraşdırılıb. Təşəkkürümü bildirirəm ki, belə gözəlliklərə bizə də növbə çatdı. Çünki mən bilirdim ki, hər həyətdə bu gözəllik gedəcək. Əsas odur ki, bura çox belə bərbad bir vəziyyətdə idi. Ancaq indi baxıram, sevinirəm. Sevinirəm ki, burada uşaqların ən gözəl bir yeri olacaq. Sevə-sevə bayra çıxıb, sevə-sevə oynayacaqlar. Uşaqlar burada oynayırlar, özləri, vəziyyət çox gözəldir. Doğrudan gözəldir, adama ləzzət eləyir, insan yaşamaq istəyir. Sakinlərin istək və maraqları nəzərə alınaraq həyətdə yeni liftlər, işıqlandırma dirəkləri, təhlükəsizlik kameraları quraşdırılıb. Binanın fasadları, dam örtükləri və giriş hissələri təmir olunub. Bloklara elektromaqnit kartla giriş sistemi tətbiq edilib. Həyətin ərazisindəki mövcud yaşıllıqların bərpası ilə yanaşı əlavə olaraq 30 ədəd ağac əkilib və 2000 kvadrat metr ərazidə yaşıllıq zolağı salınıb. Qeyd edək ki, sözü gedən layihənin Bakının bütün rayonlarında həyata keçirilməsi nəzərdə tutulur.